Videonu beğenmeyi ve kanalımıza abone olmayı unutmayın. Doğru Haber Azerbaycan, sizin operatif haber kanalınız. Məlum olduğu kimi dünən xalq artistləri Alim Qasımovla Natiq Şirinov qohum oldular. Belə ki, Alim Qasımovun nəvəsi Fatimə Natiq Şirinovun oğlu Ümidə ərə getdi. Axşam az səbəbkarların gəlin aparma mərasimindən ən gözəl anları lentə alıb. Həmin anları sizlər üçün də təqdim edirik. Məlumat üçün onu da bildirək ki, Fatimə Alim Qasımovun qızı Fərqanə Qasımovanın övladıdır. Allah xoşbəxt eləsin.